2018-ci ilin 22 aprelində Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verilən sabiq deputat Hüseyn Abdullayev ölüm acılığına başlayıb. Hüseyn Abdullayev beynəlxalq təşkilatlardan Azərbaycan hökumətinə daxil olan sorğulara doğru cavabların verilmədiyini iddia edir və buna etiraz olaraq acılıq aksiyası keçirir. Hüseyn Abdullayevin vəkili Ruhid Əkbərov müvəkkilinin acılıq elan etməsi ilə bağlı sualı heç bir məlumat verə bilməyəcəm deyə cavablandırıb. Bu arada sabiq deputatla gizli əlaqəsi olan Azərbaycanın bəzi vəzifəli məmur və deputatları ilə bağlı araşdırmalar aparılması haqqında da iddialar səngimir. Hüseyn Abdullayev həbs ediləndən sonra belə iddia yayılmışdı ki, o, Azərbaycandan mühacirət edəndən sonra ən müxtəlif adlarla onun yanına gedib gələn vəzifə sahibləri, onların yaxınları, hətta övladları olub. Onların vaxtı ilə əmlak alıq-satqısı üzərindən münasibətlərinin yarandığı, hətta parlamentdəki məlum davadan sonra deputatlardan birinin Hüseyn Abdullayevi birbaşa müdafiə etdiyi haqda da məlumatlar vardı. Abdullayev Azərbaycanda bundan əvvəl də həbs olunub. Deputat Fəzail Ağamalı ilə parlamentdə əlbəyaxa davasına görə tutulan Abdullayev bir müddət cəza çəkildikdən sonra anasının israrlı xahişləri əsasında azadlığa buraxılıb. Hazırda gerçəkləşdirilən istintaq çərçivəsində həmin vaxt baş verənlərin də daha detallı şəkildə araşdırılması xəbəri bizə çatıb. Mümkündür ki, o dövrdə parlamentdə Hüseyn Abdullayev bu və ya başqa şəkildə müdafiə etmiş deputatlar da məhşər ayağına çəkilsinlər. Hüseyn Abdullayev hazırda Bakı İstintaq Təcridxanasında saxlanılır. Ötənlərdə onun vəkili Ruhid Əkbərov açıqlamasında demişdi ki, müvəkkilinin şikayəti yoxdur. Sabiq deputatın qanunvericiliyə uyğun olaraq bütün hüquqları qorunur. Vəkili Abdullayevlə mütəmadi olaraq görüşür. Qeyd edək ki, Abdullayev aprelin 22-sində Türkiyədə yaxalanaraq Azərbaycana gətirilib. Vergilər, Daxili İşlər Nazirlikləri və Baş Prokurorluğun mətbuat xidmətləri onun həbsi ilə bağlı birgə məlumat yayıb. Vergilər Nazirliyi tərəfindən aparılmış səyyar vergi yoxlaması nəticəsində Araz İNC MMC-də 1 milyon 436 min manat məbləğində vəsaiti dövlət büdcəsinə ödəməməsi faktı üzrə 7 iyun 2013-cü il tarixdə Cinayət Məcəlləsinin 213.2.2 vergi ödəməkdən yayınma maddəsi ilə cinayət işi başlanıb. 3 oktyabr 2016-cı il tarixdə Abdullayevin ümumilikdə 1 milyon 810 min manat məbləğində vergiləri dövlət büdcəsinə ödəməkdən yayındırması və xüsusi hazırlıq tələb olunduğu halda belə razılıq almadan tikinti quraşdırma işlərini həyata keçirərək 966 min manat məbləğində gəlir əldə etməsinə əsaslı şübhələr müəyyən edildiyindən ona Cinayət Məcəlləsinin 192.2.2 qanunsuz sahibkarlıq və 213.2.2 maddələri ilə yenidən ittiham elan edilməsi barədə qərar çıxarılmış. Bundan başqa, ayrı-ayrı vətəndaşların Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə daxil olmuş müraciətləri əsasında 14 fevral 2018-ci il tarixdə başlamış cinayət işi üzrə Hüseyn Abdullayevin 2006-cı ildən 2018-ci ilə dək olan müddət ərzində faktiki nəzarət etdiyi Araz İnşaat Açıq Səhmdar Cəmiyyətində onun tapşırığına əsasən müəssisələrin idarə olunmasını həyata keçirən Babayev Namiq İsmixan oğlu və qeyriləri ilə qabaqcadan əlbir olan bir qrup şəxs alında cəmiyyətə məxsus obyektləri müxtəlif vaxtlarda ayrı-ayrı şirkətlərə icarəyə verərək ümumilikdə 1 milyon 374 min manat məbləğində gəlirlərin cəmiyyətin kommunal xidmət və sair xərclərinin ödənilməsinə sərf olunmasına dair digər səhmdarlara yalan məlumat verməklə 13 373 min manat məbləğində dividendləri vahid qəsdlə ələ keçirib zərər çəkmiş şəxslərə xeyli miqdarda maddi ziyan vurmaqla dələduzluq etməsinə şübhələr müəyyən edilib. Eləcə də Abdullayevin dəfələrlə Namiq Babayev vasitəsilə daha sonra isə Almaniyadan istifadəsində olan telefonla autist uşaqların reabilitasiyasına kömək İctimai Birliyinin sədri Elnur Məmmədova zəng edərək onun və ailə üzvlərinin ünvanına nalayiq ifadələr işlədib, tələblərinə əməl etməyəcəyi halda onları məhv edəcəyi ilə hədələyərək icarə müqaviləsi şərtlərinə görə hər ay ödəməli olduğu 3000 manat icarə haqqı əvəzinə onun nümayəndələrinə 6000 manat pul göndərməsini qorxu ilə tələb etməsinə əsaslı şübhələr müəyyən edildiyindən o Cinayət Məcəlləsinin 178.2.1 dələduzluq, 178.2.2, 178.2.4 182.2.1 hədə qorxu ilə tələb etmə, 182.2.2 və 182.2.4-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə həmin maddələrdə nəzərdə tutulmuş ittiham elan edilib.